Yox, bura hansısa tır parkı deyil. İki gün öncə çəkib göstərdiyimiz, aşıb daşan zibil yeşikləri ilə göz oxşayan Binəqədi rayon Sultəpə qəsəbəsidir. Bugün isə qəsəbədən daha bir şikayetçi kanalımıza müraciət edib. Qəsəbə sakini Selyan Aliyeva problemi ilə bağlı bizə müraciət edəndə, gedib məsələni yerində çəkmək, vəziyyətlə özümüzlə tanış olmaq istədik və nə gördük? Boy sırasıyla düzülmüş Hüseynova bacıları, yox, tırları. Selyan xanım deyir ki, cəmaat qapısını açıb mənzərə, yaşıllıq, park görüb ürəyə açılsa, Ruslan Allahverdiyev küçəsinin sakinləri az qala evinin içinə girən tırları görür. Bu tırlar həm də burada qanunsuz şəkildə, kiminsə hörmətini edərək dayanıb. Tırların beynimizə işləyən səsindən, tır sürücülərinin biədəb söyüşlərindən, yolumuzun kəsilməsindən artıq cana yığılmışıq. Hara qaçaq, nə edək bilmirik. Bax, bu maşınlarla bizim Coca-Cola'nın qabağı, bu maşınlarla bizim evin arasındakı məsafəyə baxın. Baxın bura, görün burada insan yaşayar mı? Bu nə cür yaşamaqdır? Ta bizimki yaşamaq deyil, valla zülüm çəkmək kimi bir şeydir. Qavaq genizavodun varotası o tərəfdən idi. Maşınlar oradan gəlirdi, oradan da çıxırdılar. Bizə elə mane olurdular. İndi poliyaya gələn maşında, gəlməyən maşında. Bütün 5 manat, 10 manat verib dayanqalarda dayanmağın dərdindən hamısı gəlir burada dayanır. Bunlar xodlayanda bir səsini qulaq asasız ki, nədir? Evimin içində uşağın 3 sümen işə gedir. Yatmaq mümkün deyil bu səsdən, küydən. Bunun bir yerisi olar, bax, bələdiyə getmişik, bələdiyə kola məktub yazdı ki, bu maşınlar haqqında tədbir görürsün. Kola cavab verdi ki, maşınların mənə aidiyyəti yoxdur. Yəni, tədbir görün, dayanmasın. Bələdiyə görmür. Hamısı haqqını alır bunlardan. Öz başına burada gəlib belə maşın dayana bilməz. Polisdir, onu kimi. Çaskova axşama qədər 7-8 saat buralardadır, deyil, maşınlar dayanıbdır. Görmür bu həngə məni. Biz zülüm çəkirik. Bu, neçə dəfə 102 xidmətinə məlumat vermiş. Bu maşınların dayanır, xodduyurlar. Ələ əyxlarını da o qaza basırlar, tırxatır, tüstü aləmi götürür, səs evdə yatmaq mümkün deyil. Yatmaq mümkün deyil. Nə gecə yatmaq var, nə günüz. Gecə də xodduyurlar, həftələrlə burada qalırlar, maşının içində yatırlar. Xodduyurlar, tırxatır, səsinə yatmaq mümkün deyil. Yəni, yaşamaq mümkün deyil. Nətər olur ki, azanın səsini qısırlar ki, cəmatın yuxusuna mani olurlar. Ancaq bu evimin 5 metriyində, bax, məsafəni çəkin, 5 metr yoxdur. Evimin 5 metriyində bu dayanır, bu maşın. Xodduyur, siqnal verir, istədiyi kimi danışır, söhüşlə, pis sözlə, buna tədbir görən yoxdur. Yol polis idarəsinə Binəqədi rayon ərzə yazdıq, müraciət elədik 8 qonşunun iştirakı ilə. Yol polis idarəsi deyir, mənə aidiyyəti yoxdur, nəqliyyatdır. Nəqliyyat deyir, mənə aidiyyəti yoxdur, Uçaskovun var, geçsin Uçaskovu tədbir görsün. Uçaskov axşama kim buralardadır, bunu görmür, tədbir görmür. Bələdiyə görmür bu həngəməni. Bu millət yazıq deyil, bu millətin bir yəsi var yoxsa yox. Azanın səsini qısır, geçə gedənlərə mani olur. Ancaq sadə adamların evinin qabağında 5 metrində bu maşınlar dayanır. Bu cür səsin küyün içində bu mani olmur cəmhata. Burada poliya aid olmayan 1000 dənə maşın var. Poliya aid deyil, bunların hamısı yük taksiləridir. Gəlir, dayanır 5 gün, 10 gün. Ha bax, bunun yükü olacaq, koladan buna yük verəcəklər, bu hansı sarayona yük aparacaq. Kimsə 5 manat pul qazanacaq, mən də yuxumdan, rahatçılığımdan olacaq. Əsəb xəstəsiyəm, təzi xəstəsiyəm, şəkər xəstəsiyəm, bunların hamısı. Burada yekələnən uşağın aqibəti nə olacaqdır? Hazır bələdiyə bu, bax, bu maşınlar dayanan yeri kəssin, o tərəfdən də yol var, bu tərəfdən də yol var. Bir dənə balaca park kimi düzəlsin, hamımızın uşağımız var, çıxsın 5 dəqiqə oynasınlar, istirahət eləsinlər, qəşəng ağaçlar əkək, özümüz eləyək bunu, özümüz də kömək eləyək buna. Nəinki belə xəstəliyin içində yaşayırıq. Şikayətçi kanalımız vasitəsilə aidiyyəti qurumlara üst tutaraq bu problemin tez bir zamanda həll edilməsini tələb edir.
Əks halda bütün qonşularla birgə prezident aparatı önündə etiraz aksiyası keçirəcəklərini deyir. Vallahi bilirsən kızım, burada yaşamaq mümkün deyil. Mən xahiş edirəm aidiyyatı orqanlardan bu haqda ciddi təcili bir tədbir görsünlər. Əgər görməsələr, məcburam ki, gedən prezident aparatının qabağına, orada 5-10 nəfərdə bu qonşular yığıla, gedək aksiya keçirək, ondan sözümüzü deyək, ondan söz ərzə yazaşıq. Bir sürəti Mehriban xanıma, bir sürəti Daxili İşlər Nazirliyinə, bir sürəti Binəqədi rayon yol polis idarəsinə. Yazmışıq Binəqədi rayon yol polis idarəsinə. Yol polis idarəsi deyir, Çaskovun məşğul olmalıdır. Çaskov çünki orada yaşayır, orada bilir, orada nə həngamə var. Çaskov axşama kim buralardadır, bunu görmür. Polis bunu görmür. Polis rəisinin yanına getdi, dedi ki, 15 günə söz verirəm, bu məsələni həll eləyəcəm. Bu maşınlar burada, Türkiyədən gələn maşın dayanmış burada, xaladı inikli maşın idi. Gecə gündüz o xod danıqlıdır da, səsli olur. Biz yaxınlaşdıq ki, yata bilmirik də, yaydı, aynanı açmaq yayda bizə haramdır. Hava almaq haramdır. Yaxınlaşdıq ki, belə olmaz, deyir ki, biz bura haq verib dayanırıq. Kimə verirlər o haqqı? Kimdir alıb mənim rahatçılığımı pozan o haqqı? Aidiyyatı orqanlar xahiş edirəm, bir də xahiş edirəm, bu haqqda ciddi bir tədbir görsünlər. Bura, bu maşınları buraxmasınlar, dayansınlar haradasa koluya gəlmir mal aparmağa. O evinə pul aparacaq, qazanc yiyəcək, mən də zəhirmar yiyəcək. Doğrudan da çox maraqlıdır. 17,9 min əhalisi olan Sulutəpə qəsəbəsində uşaqların, ahılların dincəlməsi, istirahəti üçün nə park, nə yaşıllıq, nə bir oturacaq var. Sakinlər bu məsələ ilə bağlı dəfələrlə lazımı qurumlara müraciət etsələr də bir nəticə verməyib. Hər halda ümid edirik ki, bu çəkilişimizdən sonra bu işlərə cavabdeh olan şəxslərin vicdanları sızıldayar, qara cəmaata yazıqları gələr və onlara bir gün ağlayar. Ümid edirik.